her birimiz, yani bir Azerbaycan olarak körpəlikdən bu musiqilərdən büyümüşük. Bütün musiqilərimiz, xalq mahnılarımız, muğamlarımız, bunlar bizim artık qanımıza hopubdur. Ancaq mən yani istesem oxuyaram, ama özümü burada, yani bu janrda təsəvvür edirəm. Bu tamamen yani özümə qapılıb oxuyuram. Yani belki de bir yeni bir janrdır mı deyim, bilmirəm. Muğama özün yeniliklerin var. Yani bilirsiniz, o kadar indi güzel muğam ifaçları var ki, ben izleyirəm də kənardan, həm kızlar həm oğlanlar, o kadar yaxşı profesional muğam ifaçılar var ki, ben düşünmürəm ki, mənə ehtiyac var. Mənə ehtiyac yoxdur. Mən öz yolumda daha uğurlu olaram diye düşünürüm.